Məncə istənilən şəxs istənilən peşə sahibi ola bilər. Yetər ki, həmin peşəyə qarşı maraq, istək olsun. Bütün peşə sahələrində olduğu kimi satış sahəsinin də özünün sirləri var, dərinlikləri var, satış alətləri var, satış texnikaları var. Əgər həmin bu dərinlikləri öyrənməyə həvəsi, marağı, istəyi varsa, niyə də olmasın? Və bütün peşə sahələri kimi istənilən kəs öz sahəsini, peşəsini sevməlidir ki, o sahədə uğurlu olsun. Yaxşı satıcı bir çox müsbət xüsusiyyətləri özündə cəmləşdirilməlidir. Məsələn, yaxşı satıcı pozitiv olmalıdır, yaxşı satıcı güləriz olmalıdır, yaxşı satıcı ünsiyyətçil olmalıdır, həm də inatkar olmalıdır, yorulmamalıdır, ambisiyası bol olmalıdır, daha çox qazanma həvəsi olmalıdır. Belə deyək də, satış sahəsi heç kimi və heç bir çərçivəyə salmır və öz qazancını özü müəyyən edir deyənə böyük arzuları olmalıdır, inatkar olmalıdır və eyni zamanda səbirli və təmkinli olmalıdır. Məncə nə satdığımızdan daha çox necə satdığımız önəmlidir. Məsələn, hər hansı bir peşəkar sürücü üçün hansı marka nəqliyyat vasitəsini, hansı marka avtomobili sürməsi o qədər də önəm kəsb etmədiyi kimi, yaxşı peşəkar satıcı üçün də satdığı malın o qədər də önəmi yoxdur. Əsas məsələ necə satdığı, düzgün qaydalarla, düzgün prosedurlara əməl edərək satırsa, öz sahəsini yaxşı bilirsə, rəqiblərini yaxşı bilirsə, alternativlərini yaxşı bilirsə, ümumi sahəni yaxşı bilirsə, onun nə satdığının o dərəcədə də önəmi yoxdur. Məncə, birinci onu qəbul etmək lazımdır ki, etiraz etmək müştərinin ən təbii, ən doğal haqqıdır. Onu bu haqqı tanımışıqsa, deməli, onun həmin etirazı da çox səliqəli işləməliyik. Səliqəli, yəni sakit, yorulmadan, səbirli şəkildə həmin etirazda işləməliyik. Belə ki, onun fikrini sona qədər dinləməyə imkan verməliyik. Öz bütün neqativ fikrini bizimlə bölüşməsinə imkan verməliyik. Daha sonra aydınlaşdırmalıyıq ki, nəyə görə bu belə düşünür, hardan yanılır onda bu neqativ fikir və kifayət qədər onun kimi düşünən, amma sonradan fikri dəyişən müştərilərdən arqumentlər, faktlar gətirərək məsələni mehribançılıqla çözə bilərik. Hər kəs üçün motivasiya edici səbəblər, motivasiya edici faktorlar fərqlidir. Bir də ümumi hamını motiv edən məsələlər var. Təbii ki, satış adamı üçün də ilk növbədə gəliri, qazancı onun əsas motivasiya hədəfi olmalıdır. Amma bundan başqa kariyer imkanları, öz sahəsində birinci olmaq, seçilmək, kimlərinsə bacarmadığını mən bacardım deyə qarşısına qoyacaq bir hədəfləri, məqsədləri varsa, bu satış adamını motivə edən şeylərdən biridir, əsas səbəblərdən biridir. Etirazlar müxtəlif olur, hətta bəzən ağla sığmaz, gülməli, heç təsəvvür etmədiyin etirazlarla rastlaşa bilərsən. Bir də ümumi genel hamının rastlaşdığı etirazlar var. Bu, təbii ki, qiymətlə bağlı olan etirazdır. Və necə bir iqtisayətin qanunu var, tələb-təklif qanunu, təxminən ona uyğun bir şey var ki, satıcı həmişə satdığı maldan daha çox gəlir əldə etmək istəyir, alıcı isə daha ucuz əldə etmək istəyir. Ona görə də alıcı həmişə qiyməti endirmək, satıcı isə həmişə baha satmaq istəyir. Ən çox etiraz qiymət ətrafında olur. Belə bir deyim var, ən çox sevdiyim deyimlərdən də insanı görünüşünə görə qarşılayıb, ağlına görə yola salırlar. İstənilən peşəkar satış adamının onun peşəkarlığı o sahənin birincisi olmağı, yetərə qədər biliklərin olması onun beynindədir, içərisindədir. Yalnız müştəri isə bunu ilkin baxışda, ilkin görüşdə bilmir, sezmir. Ona görə də qarşındakı adama onun görünüşünə görə, onun davranışına görə qiymət verir. Hətta şəxslərə görə, şirkətlərə, holdinglərə, satdığı mallara qiymət verilməsi danılmaz faktor. Ona görə də istənilən satış adamı birinci növbədə səliqəli, güləriz, təmkinli görünməlidir.
özünü demək olar ki, hər kəsin özündə aşılanmağa çalışdığı bütün etiket qaydalarını öz vərdişinə çevrilmiş bir halda aparmalıdır. Ən çox sevdiyim fikirlərdən biridir ki, müştəri əksər halda özü də bilmir nə istəyir. Ümumi olaraq bilir öz tələbatını, ehtiyacını, amma dəqiq incəliyinə görə bilmir. Əsl peşəkar satıcı peşəkar suallarla, peşəkar yanaşma ilə həm müştəriyə kömək etmiş olur ki, nə istəyir dəqiq detalları ilə, onun işinə yarayacaq məsələlər hansılardır, o yöndən ona kömək etməyə çalışır. Eyni zamanda, əgər o tələbat yoxdursa, yarana bilərsə, yarada bilərsə, həmin suallarda həmin tələbatı yarada bilər və bununla da satışın sürətləndirə bilər. İstənilən bir döyüşə, istənilən bir performans göstərəcəyimiz bir döyüşəyə çıxırıqsa, bizim əvvəlcədən hazırlıqlı olmağımız bizim 1-0 öndə edir müştəri qarşısında. Çox yaxşı olar ki, istənilən görüşdən qabaq müştəri haqqında detallı, incəliklərinə qədər məlumatımız olmasa da, ümumi genel bir məlumatımız olsun. Ki, bu həm bizə kömək edəcək ki, ümumi bir mövzuya toxunub o ətrafda getməyə, müştəriyə haradansa bir kompliment demək istəyiriksə, oradan kompliment deməyə bizə kömək edir müştəri haqqında məlumatda olmağımız və yaxud da ortaq bir dil tapmaq üçün kömək edir müştəri haqqında məlumatda olmağımız. Əgər müştəri haqqında heç bir məlumatımız yoxdursa və getib çatmışıqsa görüş yerinə, maksimum səmimi maraq göstərməklə, müştəriyə yönelik suallar verməklə, onun imkan verdiyi qədər şəxsisinə girməklə, onun haqqında, şirkət haqqında, uğurları haqqında sual verməklə onu tanımaq üçün fürsətlər əldə edə bilərik. Ümumiyyətlə, birinci baxaq ki, müştərinin tələbatını aşılamaq nəyə görə lazımdır? Bu, həm müştəriyə lazımdır, həm də satıcıya lazımdır. Satıcıya ona görə lazımdır ki, mən müştərinin hansı problemini həll edə bilərəm. Bunun üçün suallar verir və ona sırf lazım olan işinə yarayacaq məlumatları çatdırmaqla, onun vaxtını israf etməmək bu satıcının işinə yarayır. Digər tərəfdən isə, əgər müştəri də hələn tam şəkildə öz tələbatını dəqiq bilmirsə, biz ağıllı suallar verməklə, daha çox açıq suallar verməklə, müştərini danışdırmaqla onun tələbatını özü üçün də aydınlaşdıra bilərik və onun fikri formalaşır bilər ki, hə, elə həqiqətən də mənə lazım olan o idi.